dövlət nədən ötəri? Dövlət əlbəttə öz vətəndaşının arxasında durmalıdır. Nəinki Rusiyada olan vətəndaşlarının, dünyada olan 50 milyondan yuxarı soydaşlarımızın arxasında durmalıdır Azərbaycan dövləti və onların gözü Azərbaycandadır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamimin sizinləyəm. Qonağım isə şair, hüquqşünas Mübariz Məsimoğlu. Mübariz müəllim, xoş gördük sizi. Xoş gördük, əziz Şama bəy və Kanal 13-ün dəyərli izləyicilərinin dəfəri başına salamlayıram. Onlara nəsə bir informasiya verə bilsə, özümüzü şad hesab edəm. Çox sağ olun, Mübariz müəllim. Mübariz müəllim, bildiyiniz kimi Rusiya prezidenti Vladimir Putinin qismən səfərbərlik etməsindən sonra orada yaşayan soydaşlarımız ağır durumdadır. Onlar Ukraynaya döyüşə getmək istəmirlər, öz ölkəmizə, Azərbaycana qayıtmaq istəyirlər. Hazırki durumda nə edilməlidir? Soydaşlarımıza ölkəyə qayıtmağa imkan verilməlidirmi? Bəri başda ona deyim ki, bir neçə dəfə də mən müsahibələrində demişəm ki, Rusiyanın apardığı müharibə ədalətsiz müharibədir, antibəşəri müharibədir. Ona görə elə bir müharibədə iştirak eləmək nəinki bizim soydaşlarımıza, heç Rusların özünə də məsəl üçün sərf eləməməlidir. Bu baxımdan əlbəttə biz öz vətəndaşlarımızın qayğısına qalmalıyıq, onların ölkəmizə qayışını və dünyanın başqa yerlə çıxışlarına bir dövlət olaraq arxasına durmalıyıq. Onların əlbəttə gücü bizim dövlətin gücünə hesablanmalıdır. Yəni bu barədə o vətəndaşlar qaytarılmalıdır. Amma təəssüflər olsun ki, Azərbaycanda mən bir neçə millət vəkilində bu yöndə olan açıqlamalarına qulaq astım. Gördüm, çox belə sarsaq məsələlərdən belə danışırlar. Söhbət bundan gedir ki, qorxu bundan ibarət ki, birdən-birə bu kütlədə 3 milyondan yuxarı Rusiyada yatan vətəndaşın Azərbaycana daxil olması Azərbaycanda hansısa gərginlik artıra bilər, hansısa məsələlərə səbəb ola bilər. Amma mən hesab edirəm ki, bu barədə proqram qəbul edilməlidir dövlət səviyyəsində. Oradan gələn vətəndaşların hansı istiqamətdə yerləşdirilməsi və bu proqramla idarə edilən bir iş qurulmalıdır. Dövlət nədən ötəri? Dövlət əlbəttə öz vətəndaşının arxasında durmalıdır. Nəinki Rusiyada olan vətəndaşlarının, dünyada olan 50 milyondan yuxarı soydaşlarımızın arxasında durmalıdır Azərbaycan dövləti və onların gözü Azərbaycandadır. Hesab edirəm, bu pandemiyada da bir bəhanədir. Mən əvvəldən də bu pandemiyanın olmasının əleyhinə olmuşam. Açığı heç bir dərmanlığın, vaksinin da qəbul eləməmişəm. Çünki bilirəm ki, bunların hamısı mənasız şeylərdir. Bu bəşəriyyəti aldatmaqdan ötəri irəli atılmış bir dad idi, avantur idi. Yavaş-yavaş da bu özünün təsdiqini tapmalıdır. Ona görə dövlət hesab edirəm maksimum dərəcədə proqram qəbul edib, Rusiya ilə danışıqlar aparıb, həmin istiqamətdə sərhədləri açıb vətəndaşları öz ölkəsinə gəlməsinə şərait yaratmalıdır. Mübariz müəllim, sizin Rusiyada olan bir yaxınınız, qohumunuz var mı ki, hazırda Azərbaycana qayıtmaq istəyir, ancaq sərhədlər bağlı olduğu üçün qayıda bilmirlər? Bir yox, bir neçə qohumum var, dostum var, yoldaşım var. Yəni bu adamlar mənə ad çəkmək istəmirəm, onlar birdən artıq gedə bilər. Əlbəttə qayıtmaq istəyirlər, yollar axtarırlar. Tək ki, oradan başqa yerləri keçməyin də yollarını axtarırlar. Amma sadəcə olaraq Rusiya özü də sərhədləri çox yerdə qapadıb, onları ölkədən çıxmasına dadır, maneçilik törədirlər. Yəni bədbəxtçiliyin biri də orada ki, bizim vətəndaşlar güzarın dalınca gedib, həm də Rusiya vətəndaşı olublar, ikili vətəndaşlıqları qalıblar. Mən hesab edirəm ki, bunların vəziyyəti daha ağırdır. Rusiya vətəndaşlığını qəbul etmiş Azərbaycan soydaşlarının biz hansı şəkildə təhlükətdən yovuşmağın da yollarını axtarmalıyıq. Yenə deyirəm, bu dövlət səviyyəsində olmalıdır və bu barədə xüsusi proqram qəbul edilməlidir. Öz soydaşlarımızı bu avanturist müharibədən yayındırmağın yollarını axtarmalıyıq. Yəni bəşəriyyətə qarşı, demokratiyaya qarşı zərər vura biləcək bir müharibədə bizim soydaşlarımızın iştirak eləməsi, onların orada nahaq yerə ölməsi, öldürməsi, kimi yaxşı insanları öldürməsi mənə səbir edirəm ki, bizə baş ucalığı gətirməyəcək gələcəkdə. Onlar məcburam bu işdə iştirak eləyirlərsə, gələcəkdə biz nə adla onların belə iştirakını müdafiə eləyəcək? Ümumiyyətlə, bilirsiniz ki, ölkədən Rusiyaya gedən soydaşlar daha çox sosial problemlər, işsizlik səbəbi ilə gedirlər. Bu halda onların orada ölümündə məsuliyyət kimin üzərinə düşür? Əlbəttə, birinci növbədə bu bütün məsələlər dövlətin üzərinə düşür. Ölkədən belə deyək ki, gedən vətəndaşlar nə üçün ölkəni tərk edirlər? Deməli, burada yaxşı güzaran qura bilmirlər özlərinə. Yaxşı iqtisadi cəhətdən özlərini təmin edə bilmirlər. Ona görə başqa ölkələri üst tuturlar. Bu təkcə Rusiya deyil. Dünyanın müxtəlif ölkələrində mən hesab edirəm ki, 10 milyon əhalinin passeryan gücündə malik olan əhalinin ən az 4 milyonu xarici ölkələrdə yaşayır. Yəni bizim ölkədə qalan ola bilsin ki, hardasa 6 milyondan yuxarı deyil.
Bu 6 milyonun içerisinde kocaları da çıksa ölçüde 2 milyonlu pasiren əhali qalıb. Yani o gücü olan, enerjisi olan. Elbette biz yaxşı bir proqram qursaydık. İqtisadi cəhətdən, belə deyək ki, siyasi cəhətdən yaxşı bir sistem düzəldə bilsəydik. Bu insanların əməyi, gücü, enerjisi bizim öz dövlətimizin, öz bazarımızın, öz sənayimizin, öz texnologiyamızın inkişafına yönələrdi ki, bu da dövlətin qüdrətini biraz da artıra bilərdi. Hər bir insanın qüdrətinin artması dövlətin qüdrətinin artmasına təkan verən bir məsələlərdir. Və bizim bu xaricdə yaşayan insanlar sözün həqiqi mənasında həddən artıq bacarıqlı insanlardır ki, onlar burada özlərinin yer tapanda çıxıblar ölkəyə. Çünki ölkədə biraz belə deyək ki, monopoli olduğundan, azad bazarda insanlar öz enerjisini, özünü təsdiq edə bilmədiyindən məcburdurlar ki, ölkəni tərk eləsinə. Ona görə dövlət bu barədə fikirləşməlidir. Özdə nə qədər gecdir ki, əsaslı şəkildə fikirləşməlidir. Bu bəla mən hesab edirəm ki, Qarabağ problemindən də dəhşətli bəladır. Mən hesab edirəm ki, bu bəlanın biz qarşısını vaxtında alıb, ölkənin, dünyanın qüdrətli bir regionun qüdrətli dövlətinə çevrilmək istəyiriksə, mütləq o insanların hər birinin Azərbaycana qayıdıb, əllərində olan sərmayəni özüm dövlətə yatırmaq və o sərmayəni bura qaçlayıb dövlətimi gücləndirməliyik. Dövlət bu istiqamədə iş aparmalıdır. Başqa bir tərəfdən bizdə ali təhsil ocaqları həddən artıq baha olduğundan oxuyan tələbələr də ucuz qiymətə başqa ölkələrdə gedib oxuyurlar. Təhsil Nazirliyi xüsusi proqram qəbul eləyib, həmin oxumaq ehtirasında olan insanların da xaricdə yox, elə öz ölkəmizdə yüksək səviyyəli mütəxəssisə hazırlanmasının dadına fövqündə olmalıdırlar. Çünki dünyanı idarə edə biləcək məsələ artıq gələcəkdə məsələ təhsildən keçir, yüksək elmdən keçir. O elmi texnoloji məsələləri Azərbaycana daşıyıb, o işləri qurmalıyıq. İri axmaq layihələr ki var burada məsələn, tutaq ki, Sokar özünə o hündürlükdə mərtəbədə bina tikir, nə bilim, Milli Bank özünə o hündürlükdə binalar tikir. Bu binaların əvəzinə o işləri görmək lazımdır. Xaricdən hardasa biz idmançılar alırıq 2 milyona, 3 milyona, 4 milyona. Mən hesab edəcəyim, bu pulları da təhsilə yatırdaraq bizim ballarımızı o istiqamətdə inkişaf elətdirməliyik. İndi mən belə deyək ki, qəfildən bu sualları versin. Əslə, bunun proqramını da hazırlamaq olar. Oturub ağıllı başdan ortaya əsaslı bir iş də qoymaq olar. Hesab edirəm ki, bacarmırlarsa müraciət eləsinlər, vətəndaşlara müraciət eləsinlər. Birlikdə, vətəndaş cəmiyyətinə birlikdə bu işlərə köməyimiz də deyə bilər. Bir az öncə dediniz ki, bu məsələdə Rusiyadan gələnlərin axınında təhlükəyə görə hökumət bu icazənin imkanı vermir. Sizcə təhlükə nə dərəcədə realdır? Mən hesab edirəm ki, heç bir dərəcədə təhlükə ola bilməz. Dövlət yumuşalma getməlidir. Dövlət belə deyək ki, demokratiyaya doğru addım atmalıdır. Çünki gözümüzün önündə dünya dəyişir. Rusiya boyda bir diktatura köçmək üzrədir. Baxmaq ki, indi Ukraynanın o gözəl şəhərlərini uzaqdan atılmış raketlərlə bombalayır. Kim daxil onun yanında duran? İrandır, özü də özünə bənzər diktatorlardır. Hesab edirəm ki, Rusiya məsələsindən bir yolluq əl keçməliyik. Və bizim cəmaatda da belə bir fikir var ki, güya ki, Rusiya bazarı bizə körək verir, başqa şeylər verir. Mən yenə deyirəm ki, bizə heç kim körək vermir. Orada olan insanların özünün enerjisi baxımından istifadə olunur və bu bazar qüvvətlənir. O bazarı elə burada qüvvətləndirər də, həmin adamlara normal şərait yaratsaq, bizim bazarımız qüvvətləndirər və o malları ki, biz orada istehsal elə sata bilərik. Eksport yolundan o malları sata bilərik, bu məsələləri həll eləyə bilərik. Yeri gəlmişkən, sosial problemlərdən söz düşmüşkən, bugün ölkədə hökumətin sosial siyasətini necə dəyərləndirirsiniz? Son vaxtlar bahalaşmaya qarşı atılan addımları nə dərəcədə qiymətləndirirsiniz? Mən sizə bir şey deyim ki, bu sosial yönün bizdə ən bərbat haldadır bu dəqiqə. Məsələn, o gün bir deputat, indi adını da unutmuşum, axmaq bir sözdür ki, adamın evində soyuducu televizor varsa bu deməli ac deyil, bu yaşayır. Çox bir axmaq adamdır. Bu sözü deyən adam fikirləşmir ki, həmin soyuducuların, evdə olan soyuducuların yaşı 20 yaşdan keçib, 30 yaşdan keçib. Hamısı söhnəlmiş dadlardır. Soyuduculardır, mən deyək ki, kasıb ailələrdə olan dadlar. Adam var ki, evində soyuducu da yoxdur. Yəni, bu cür məsələlərlə nəyisə kompensasiya eləmək olmaz, cidanı çuvalda gizlətmək olmaz. Dövlət mütləq sosial yönümda iş aparmalıdır. Mən belə deyək ki, məsələn, pensiya həddini bizdə 350 manatdan yuxarı deyil. Sosial yardım deyilən bir yardım 180 manatdır. 180 manatdan axı insan özünü necə dolandıra bilər bu bahalıqla, bu da bazarda bu artımla, bu ölkədə dünyada baş verən bu cür katalizmlə. Ona görə hesab edirəm ki, ən azı pensiya ən azı minimum həddi 1000 manatdan aşağı olmamalıdır. Çünki bazar səbətinə uyğun olaraq söhbət bundan gedir ki, minimal səbət deyirlər. O səbəti doldurmaqdan ötəri, ailə acından ölməməkdən ötəri, o kommunal yardımları, pulları ödəməkdən ötəri aşağısı 1000 manat insanlar maaşı orta məyakı 1000 manatdan aşağı olmamalıdır. Bizdə əfsuslar olsun çox aşağıdır. İndi deyəcəklər ki, Ermənistanda, orada, burada var. Mən isə bilirəm, onlar da bizdən qabaqdadır bu sahədə. Ona görə çalışıb insanların maddi ehtiyaclarını minimal şəkildə ödəmək lazımdır. Bu istiqamətdə yenə deyirəm, dövlət əsaslı
proqram qəbul etməlidir. Uzun müddətli yox, yaxın müddətli proqram və bunun içərisində həm də uzun müddətli proqramların həyata keçirilməsi təmin etməlidir. Mübariz müəllim, marketlərə üst tutduqda son günlər bahalaşma daha da kəskin şəkil alıb. Ötən il, məsələn, 8 manat 70 qəpik olan 2 litrlik möcüzə yağı hazırda marketlərdə 16 manat 80 qəpikdir. Siz bu bahalaşmanı nə dərəcədə müşahidə edirsiniz? Marketlərə üst tutursunuzmu? Hökumətin rəsmi rəqəmlərinə görə inflyasiya 18-20% civarındadır. Ancaq məhsulların qiymətinə diqqət etdikdə 100% bahalaşma müşahidə olunur. Elə mallar var ki, 100%-dən də yuxarı. Mən hesab edirəm ki, tamamilə. Mən bir müddət bu deyək ki, töyüçülük təsərrüfatla məşğul olmaq istədim. Yemin həddən artıq bağlaşması nəticəsində mənim təsərrüfatım iflasa uğradı. Çünki o malların gətirilməsi, alınması mən hesab edirəm ki, həddən artıq yuxarı qiymətə qalxıb. Çünki o subsidiyaların verilməsi, kəndliyə verilməsi, onlar da təyinat üzrə gedib o kəndlilərə çatmır. Arada olan o belə deyək ki, işlə məşğul olan işbazların əlinə gedir. Ölkəyə gələn bir çox mallar hesab edirəm ki, ancaq bir əlin içərisindən keçdiyinə görə, ayrı-ayrı mallar üzrə ayrı-ayrı adamların monopoliyasında olduğundan bunlar bu fürsətdən istifadə edib həm də o malları həddən artıq yuxarı qiymətə qaldırırlar. Mən hesab edirəm ki, bunun da qarşısı alınmalıdır. Monopoliyanın qarşısı alınmasa ölkədə heç bir inkişafdan söhbət getməyəcək. İndi ad keçim mən burada olsa hamıya məlumdur. Hansı mallar hansı oliqarxın nəzarəti altındadır və onlar ona nəzarət eləyirlər, bu gül kimi aydındır. Mən vaxtilə bu ölkəyə demişəm, bir neçə dostum var ki, bu mallardan gətirmək istəyirlər. Gömrükdə onların başına olmazın oyunlar açırlar, əlində olan mayarı batır, onu gətirib çıxartmağa qoymurlar. Bunların qarşısı alınmalıdır, əlbəttə alınmalıdır. Biraz öncə deputatın dediyi sözə diqqət etdiniz ki, evdə soyuducu televizor varsa hər şey normaldır. Yəni deputatlar özləri bu vəziyyəti normal hesab etməsi nə dərəcədə doğrudur? Onlar bugün Azərbaycan vətəndaşının yaşadığı duruma necə ürək ağrısından yanaşırlarmı? Mən sizə bir şey deyim. Dünyanın heç bir ölkəsində deputatlar öz seçkilərinə qarşı bu qədər qəddarlıq göstərə bilmirlər və həmişə də öz seçkiləri mənafi baxımdan çıxış edirlər. İndi mən baxıb görürəm ki, bizim deputatların deməli ki, 80%-i oliqarxların mənafeyindən məsələni həll eləməyə çalışırlar. Əlbəttə deputatın canında ağır olmayacaq, çünki mən dəfələrlə demişəm ki, onlar seçilmədiyindən, təyin edildiyindən yəqin ki, sifarişlə bu sözləri deyirlər. Həm də özləri yaranmaqdan ötəri, yaltaqlanmaqdan ötəri, gələcəkdə bir də təyin edilməkdən ötəri bu məsələləri bu cür qabardırlar. Bir də onların, məsəl üçün, maaşları xalqın maaşından, adi insanların maaşından bir ən azı 50 dəfə ya yuxarı olduğundan bu məsələyə malikdir. Dünyanın heç bir ölkəsində deputatların maaşı adi, belə deyək ki, orta aylıq əmək haqqı alan adamın maaşından 50 dəfə yuxarı ola bilməz. Ən azı olsa-olsa 10 dəfə yuxarı ola bilər. Hətta prezidentin də maaşı bu nisbətdə hesablanır. Bizdə oliqarxların maaşı, belə deyək ki, neft sənayesində çalışanların maaşı, deputatların maaşı, prokuratura orqanlarında çalışanların maaşı, məhkəmə orqanında çalışanların maaşı, xalqın maaşından, orta aylıq əmək haqqından ən az 50 dəfə yuxarı olduğundan onlara əlbəttə bu ağrı təsir eləmir. Onlar elə bu şəkildə də yaşamaq istəyirlər. Heç dəyişiklik zad istəmirlər. Normal bir zad düşüblər. Amma başa düşmürlər ki, bu xalq məhv olub getsə, bu xalq olmasa, onlar kimin deputatı olacaqlar? Onlar kimin prokuror olacaqlar? Onlar kimin məhkəməsi olacaqlar? Xalq əgər yox olursa, kimə bunlar prokurorluq eləyəcəklər? Kimə bunlar müstəntiqlik eləyəcəklər? Yəni bu baxımdan yanaşmaq lazımdır. Ən azı nəzərə almalıdırlar. Bu cür yaltaqlıqla cəmiyyət olaraq inkişafımız hara gedəcək? Yəni cəmiyyət olaraq inkişafımızı görürsünüzmü? Mən sizə bir şey deyim ki, əslində bu mən indi hamısını demirəm, orada təhsilli adamlar da var. Yaltaqlıq 3 səbəbdən əmələ gəlir. Birinci səbəb odur ki, insanın normal təhsil olmur, özünə layiq olmayan yuxarı vəzifələrə qoyulur və məcburdur ki, yaltaqlıq eləsin. İkinci səbəb odur ki, iqtisadi baxımdan bu kimdənsə asılı olur, yəni özü özünü qazanıb maliyyələşdirə bilmir, yəni bu baxımdan da deyil. Üçüncü səbəb odur ki, həqiqi mənada xalqa düşmənlik eləyir, millətə düşmənlik eləyir, bu millətin inkişaf eləməsini istəmir, bu dövlətin inkişaf eləməsini inkişaf eləmir ki, bunlar da məsəl üçün, adətən biz 5-ci kolonun adamları adlandırırıq, bu da əfsuslar olsun ki, həm Rusiyanın, həm İranın, həm də başqa dövlətlərin mənafeyinə xidmət eləyən xeyli toplum əmələ gəlir. Bu toplumlara da qarşı biz mübarizəmizi gücləndirməliyik. Bəs Azərbaycanın mənafeyinə xidmət edən məmurlar, deputatlar görürsünüzmü? Mən söhbət edirəm, o deputatların içərisində təqribən 20%-ni mən şəxsən tanıyıram. O insanların potensial imkanları həqiqətən də xalqa xidmət eləməyə
yönelse çox yaxşı işler olabilir ve bunlar fərd olarak ayrı-ayrı adamlara kömək edirlər. Mesela şəxs olarak benim de bir neçə deputat dostum var ki, mən dara düşəndə, çətinə düşəndə bunlar mənə də yardım edirlər, başqalarına da. Amma bu çıxış yolu deyil. Ayrı-ayrı adamlara kömək eləməklə, yardım eləməklə biz dövlətimizi rahatlamalıyıq. Məsələ ondadır ki, bu deputatın da imkanı çatmayacak ki, ayrı-ayrılıqda özünün maaşından oradan buradan kiməsə kömək eləsin. Ümumi proqram qəbul edilməlidir ki, bu deputatlar bir yerdə o proqramın belə deyək ki, nəticələri bütün millətə, bütün əfkarımızə zad eləsin. Təsir verə bilsin ki, biz ələ baxın olmayaq, millət olaraq ələ baxın olmayaq, özümüz qazanç yolları axtaraq, özümüz haradasa o kimdənsə balıq olmaq yox, balıq tutmağın yollarını öyrənək. Dənizin qırağı açılsın, başqa şeylər olsun ki, bu millət bacarıqlı millətdir. Bayaq dedim, məsələn, 4 milyondan yuxarı əgər insan gedib xarici bazarlarda, xarici elmi təhsil olacaqlarında, xarici musiqi akademiyasında özünə yer tuta bilirsə, orada özünü təsdiq edə bilərsə, bu ölkədə niyə təsdiq eləməsin? Onlar qayıdıb gəlməlidir. Onların enerjisi bu dövlətə, bu millətə sərf edilməli ki, bu dövlət, bu millət sözün həqiqi mənasında ucalsın. Sözün həqiqi mənasında böyük dövlət olması sübut olunsun. Bu ələ baxımlılığın formalaşmasında ziyalıların nə dərəcədə rolu var? Mən sizə bir şey deyim, ziyalı əsasən mədəniyyətlə məşğul olan bir adamdır. İndi söylədim, düzü bizim ölkədə o kitab istehsalıdır, kino istehsalıdır. Yəni bu şeylər hamısı demək olar ki, dayanır. Mən indi isə belə bir dad deyim ki, məsələn, vaxtilə ölkədə təkcə çıxan Kommunist qəzetinin tirajı 800 mindən yuxarı idi. Azərbaycan jurnalının tirajı 350 mindən yuxarı idi. Ulduz jurnalı 80 mindən çıxırdı. İndi biz kitab buraxırıq, uzaq başı bunun tirajı 300-dən yuxarı olmur. Qəzet buraxırıq, uzaq başı bunun tirajı 300-dən yuxarı olmur. Nədir bu səmərəsizlik? Səmərəsizlik ondan ibarətdir ki, onu Kitayda da buraxılanda da, Azərbaycanda da buraxılanda, onun maya dəyəri eyni qiymətə gəlir. Amma onlar tirajlıdırlar. Başqa ölkələrdə bu 250 min tirajdan gedir, 300 min tirajdan gedir və satışdan özünü dolandıra bilir. İndi bayaq dedim, oxucu kütləsi ki var 10 milyon, o 4 milyonun içərisində ölkədən çıxıb. Yerdə qalanlar ki var, onlar taki oliqarxiyada əyləşmiş adamlar da onlar Azərbaycan dilini bilmirlər. Ya rus dillidirlər, ya ingilis dillidirlər, ya da bu millətə dəxli yoxdur. Ona görə bu kitabı kim alacaq? Kitabı alınmır, kinosu çəkilmir. Amma məsəl ki, belə deyək ki, televiziyalara dadlar ayrılır, o telekanallara nə bilmələr, şiş dadlar aktyorlara çıxardıblar. Axmaq-axmaq şeylərlə məşğuldur. Sosial, belə deyək ki, zəkada, sosial məkanda baş verən problemləri həll edə biləcək bizim bir dənə tutaq ki, telekanallarda bir dənə veriliş yetmir. İntellektual adamlar demək olar ki, telekanallara üst tutmur. Ancaq şiş-şiş bayağı güldürmələrlə, millətin səviyyəsini aşağı salmaqla, bir klonluqla, belə deyək, təlxəllə məşğul olan insanlar da orada özlərini dolandırmaqla məşğuldur. Bu dövlət səviyyəsində bunun əlbəttə qarşısı alınmalıdır. Millətin səviyyəsinin aşağı salınmasında bugün hakimiyyətin marağı varmı? Əlbəttə var. Mən söhbət bundan gedir ki, mən bu misal tez-tez çəkirəm. 1855-ci ildə Aleksandr Düma Bakıda olub, Qafqazda olub, əsər yazıb. Orada yazır ki, mən yeganə millət ki, rast gəldim ki, onlar bir-birinə boş verəndə kişi sözü verirdilər. Onların kişi sözü Fransada olan notarial müqavilədən üstün söz idi. 1858-ci ildən üzü bəri bizim həmişə hakimiyyətə gələn adamlar, hakimiyyətin başında duran adamlar rusların təsiri altında, rusların qul beçələri olduğundan milləti yavaş-yavaş həmin o bəy əxlaqı, xəqan əxlaqı, ucalıq əxlaqını aşağılar. Biz indi bunu əlbəttə böyütməliyik, aparmalıyıq. Bunu irəli aparmaqdan ötəri nə eləməliyik? Yenə dediyim ki, o telekanallardır, ölkədə olan sosial o bazanın yaradılmasıdır, siyasətin dürüstləşdirilməsidir, insanın milli kimliyinin dərk edilməsinə doğru işlər görülməsidir, təhsilin optimallaşdırılmasıdır. Bütün bunların hamısı kompleks şəkildə həll edilməli ki, millət tezliklə özünə qayıtsın. Hələ 7-ci əsrdə bizim ulu xaqanımız nə deyir ki, ey Türk özünə qayıt, sən özünə qayıdanda böyük olursan. Mən isə bilirəm ki, biz özümüzə qayıb qlobal şəkildə dünya çıxmalıyıq. Özümüz olaraq dünya çıxmalıyıq. Kiməsə bənzəyərək, kiməsə dönərək dünya çıxmamalıyıq. Bugün Azərbaycan təhsilində rəhbərlik edən təhsil naziri Emin Əmrullayevin fəaliyyətini necə dəyərləndirirsiniz, Mübariz müəllim? Onun təhsilə verdiyi töhfələr, göstərdiyi xidmətlər nə dərəcədə əhəmiyyətlidir? Mən hesab edirəm ki, təhsili biraz da öldürür. Emin Əmrullayev bu dada gəldikdən sonra bu keçirilən sertifikasiyalar, nə bilim nələr, nələr, bunların da hamısı bir başa mənada insanların əməyinə dad vurmaqdan ibarətdir. Mən hər dəfə belə deyək ki, insanları bir sürü məmurun yığışıb onları təzdən imtiham eləməsi, özlərinin səviyyəsi onlardan aşağı olula imtiham eləməsi, onları qorxu altında saxlaması da hesab edirəm ki, düşünülmüş bir siyasətdir ki, kim ki azad fikirlə, azad sözlə dad deyəcək, həmin o məmur elitasının yaratdığı o komissiyalardan keçə bilməyə, işdən azadlandırılacaq. Bir qorxu da buradan gəlir, bir qorxu üstünə gəlir, insanları daha da pis vəziyyətə salır. Əslində nə var sənin təhsilin verilibsə, əgər universitet mənə təhsil verirsə, mən bu diplomu almışamsa, təzdən hansısa məmur sorusu məni niyə yoxlamalıdır? O bəyəm o akademikdən, o professordan, o məmur sorusu yuxarı səviyyəli bir adamdır ki.
Bu birbaşa onların elinden alınıp ya verilməlidir, yenə deyirəm ki, imtihan komitəsi sənəsində ki, gözdə bir dəfəli insanı sən hər dəfə niyə də imtihan edəməlisən? Uzaqbaşı sən bunu hansısa kursa göndərməlisən, əmzadını təkmilləşdirməlisən. Yoxsa mən ömrü boyu imtihan verməklə məşğul olmalı deyiləm ki, mən imtihanımı vermişəm, diplomu almışam, işləyirəm hardasa. Uzaqbaşı göndər bunun biraz da profesyonallığını artır. Dünyada baş verən texnoloji uyğunluğunu artır. Sən hər dəfə bunu imtihan eləməklə fikrin nədir sənin? Fikrin odur ki, əlbəttə qorxu altında saxlayırsan. O insanların o minimal xərclə işlədiyi yerləri də itirmə təhlükəsini üzə qoyasan ki, elə baxan olsun, əl quzusu olsun. Budur. Siyasət budur. Qorxu altında olan müəllimlər gələcək seçkilərdə özlərini necə ifadə edəcəklər? Yenə necə olubsa həminki şəkildə. Çünki o məlliyi axtalanmış adamlar ölkəyə fayda verə bilməzlər. Mən bunu həmişə deyirəm ki, məsəl ki, bizdə cəmi cümlətəni bizim demokratik respublika qurulanda ölkədə cəmi 101 dənə ali təhsilli adam var idi. Onun 61-i bu dövləti vurdu. Çünki onların hamısı müstəqil adam idi. Baxmayaq ki, xaricə təhsil almışlar, orada almışlar. Amma bunların içərisində bir azadlıq ruhu var idi. Milli eşq var idi. Və bu 61 adam bunu qura bilirsə, indi institutlarımız illər ərzində gör nə qədər məzunlar buraxırlar. Hanı bu enerji, hanı bu böyüklük? Niyə o enerjinin ortaya qoyduğu böyük bir dövlətin formalaşdırmalı bu enerji biz ortaya qoya bilmirik. Əksinə deqradasiya doğru gedir. Mən yenə deyirəm ki, ali təhsil almaq üçün hər bir adama dövlət şərait yaratmalıdır. Hər bir adama dövlət şərait yaratmalıdır. Dövlət imdadı tamamilə pulsuz olmalıdır. Təhsil tamamilə pulsuz olmalıdır. Orada pullu ödənişlərin hamısı aradan qaldırılmalıdır. Çünki o kasıb balalar ki var ki, onlarda həqiqətən də çünki Allah adama birdən iki şey verə bilmir. Həm var, həm ağıl, həm savad verə bilmir. Komfort vəziyyətində yaşayan ailələrin uşaqları oxumağa meyilli olmurlar. Bu sınanmış bir şeydir. Mən indi 1-2-3% çıxmaq şəklində söhbət edir. Söhbət həmişə gedir ki, o əzab vəziyyətdən keçib gəlmiş insanların balaları oxumalıdır, getməlidir. Siz Bakıda olan heykəllərə baxın bir. Görün ki, onların hamısı əziyyətdən keçib gəlmiş adamların adıdır. Heykəlləridir. Bəyxan nəslindən çıxan adamların görürsünüz ki, heykəlləri bir dənə, iki dənə, üç dənədir. Söhbət ondan ki, biz bu potensial enerjini ortaya çıxartmağın yollarını axtarmalıyıq. Onun dadını qurmalıyıq. Belə deyək ki, optimal ona şərait yaratmalı ki, bunlar öz potensiallığını ortaya qoya bilsinlər. Deqradasiyadan söz düşmüşkən, yəqin diqqət etdiniz, bir neçə gün öncə Pirşağıda 112 sayılı məktəbdə bir şagird digərini necə amansızca döydü. Ətrafda da uşaqlar buna bir laqeydcə yanaşdılar, hətta ona bir bu vəziyyəti yaratmağa təhrik etdilər. Bu yaranmış durum məktəblərdə cəmiyyətin bugünkü durumunu necə izah etməyə imkan verir sizə? Bu ümumilikdə cəmiyyətin halıdır mı? Təbii ki, cəmiyyətin halıdır. Cəmiyyətin durumudur, cəmiyyətin vəziyyətidir. Söhbət bundan gedir ki, uşaqlara mən də baxdım. Onların ikisi də bizim balamızdır. Onların mən hesab edirəm heç birinin günahı yoxdur. Onlar bu hala salan bizim tərbiyə sistemimizdir. Əxlaq sistemimizdir. Təhsil sistemimizin aşağı olmasıdır. Onların belə deyək ki, özünü lotu kimi aparması, özünü hansısa belə deyək ki, avtoritetə bənzətməyə çalışması ondan xəbər verir ki, burada ziyalı nüfuzdan düşüb, müəllim nüfuzdan düşüb. O cür avtoritetlərin səviyyəsinin qalxması göz önündədir və buna da optimal şərait yaradılır. Dövlət bir şeylərin qarşısını almalıdır. Yenə deyirəm ki, proqram şəklində alınmalıdır. Qoyulmalıdır ki, bizim balalarımız bu yola düşməsin. O da bizim balamızdır. O biri də biz bunların hamısının potensial imkanlarını istifadə edərək biz dövlət yaratmalıyıq. Mən heç onun da məsəl üçün məhv edilməsinin əleyhinə deyirəm, tərbiyələndirmək lazımdır. İnsan bir dəfə səhv eləyirsə, iki dəfə səhv eləyirsə, cavanlıq səhvlərdir, mən bunu belə hesab edirəm. Onların da qarşısına alınan yollar, üsullar hesab olunmalıdır. Hələ bəyənmədiyimiz Sovet dövrünə Makarenko deyilən bir dad var idi, pedaqoq var idi. Nə edirdi o? Bu cür uşaqların tərbiyəsinə məşğul idi. Dövlət proqram təşkil edib, o məktəblərdə olan bu adamların hamısını bir yerə seçib, cəmiyyət üçün faydalı şəkildə olan böyüməsini təmin etməlidir. Onları kim məktəbdən qovmaqla çıxış yolu deyil ki, sabah məktəbdən qovsan potensial şəkildə cəmiyyət üçün bu təhlükəli bir dad olacaq. Ya qatil olacaq, ya başqası olacaq. Biz indi bunu biz onu öldürə bilmərik, məhv edə bilmərik, düzdürmü? Uzaqlaşıb uzaqlaşacaq. Uzaqlaşırsa nə olacaq bu? Bunlar birləşib təzədən təhlükə bir mənbəyinə çevriləcəklər. Bunun qarşısı alınmalıdır. Dövlət bu barədə fikirləşməlidir. Dövlət nələr törədir? Dövlət vətəndaşını yetişdirməkdə öhdəlidir. Dövlət vətəndaşına yetişdirə bilmir vətəndaşı. Yetişdirə bilmir. Yetişdirə bilmir, əslar olsun yetişdirə bilmir. Çox sağ ol Mübariz müəllim, təşəkkür edirəm. Minnətdaram mən də sizə. Sağ olun.